Artıq bir ildir ki işlər yarımçıq qalıb, Fövqəladə Nazirliyinin Ağsu rayonumuza göndərdiyi prorablar işi bu vəziyyətdə atıb çıxıb gediblər. Bəlkə də 1 milyon dəfə şikayətimizi bildirmişik. Baxan yoxdur. Ağsu rayon sakini Samir Qurbanov kanalımıza müraciət edib. O deyir ki, 2019-cu ildə Ağsu'da baş verən zəlzələ nəticəsində onun evi də yararsız vəziyyətə düşüb. Ancaq dövlətin büdcədən ayırdığı pulla Fövqəladə Hallar Nazirliyi öz əməkdaşlarından təmir üçün rayona göndərib. Ancaq artıq bir ilə yaxındır ki, təmir yarımçıq dayandırılıb. Ev yararsız vəziyyətdə olduğu üçün orada yaşamaq çox çətindir. Samir deyir ki, dəfələrlə Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə zəng vursa da, onun zəngləri cavabsız qalıb. Daha ətraflı onun öz dilindən eşidək. Baxan, hər kəsi ilk öncə salamlayıram. Mən Qurbanov Samir Musoğlu, Ağsu rayon vətəndaşı, 2-ci qrup əlil. 2019-cu ildə Ağsu rayonumuzda zəlzələ baş verən zaman, sağ olsun dövlətimiz, evimiz təmirə bağlandı. Dövlət tərəfindən vəsait ayrılıb. Artıq bir ildir ki, işlər yarımçıq qalıb. Fövqəladə Nazirliyinin Ağsu rayonumuza göndərdiyi prorablar işi bu vəziyyətdə atıb çıxıb gediblər. Yağış yağanda dam örtüyündən evin içinə yağır. Polun qıraqları açıq vəziyyətdə bax belə atıb çıxıb gediblər. Bu da evin krişasıdır. Fövqəladə Nazirliyinə 112 çağrı mərkəzə bəlkə də 1 milyon dəfə şikayətimizi bildirmişik. Baxan yoxdur. Bu da pilləkənimizin üstüdür. Bu vəziyyətdə atıb çıxıb gediblər. Baxan yoxdur. Milyon dəfələrlə Ağsu rayon icra hakimiyyətinə də bildirmişik. Heç bir tədbir görülməyib. Fövqəladə Nazirliyinə dəfələrlə bildirmişik. Baxan yoxdur. Üzr istəyirəm ifadəmə görə. Bu da bizim vanna otağımızdır. Baxın nə vəziyyətdədir. Odunla. Belə vəziyyətdə yaşadırlar Ağsu rayon məmurları.